Vətən müharibəsində isə 6 nəfər hərbi qulluqçu itkin düşmüşdür. Əldə olmuş sübutlar göstərir ki, itkin düşmüş hərbçilərimizin xeyli hissəsi döyüş meydanlarında deyil, əsir düşərgəlində dəhşətli işgəncələr nəticəsində qətlə yetirilmişlər. Vətən müharibəsindən sonra yaranmış yeni situasiyada 1-ci Qarabağ müharibəsində itkin düşmüş Azərbaycan vətəndaşlarının taleyinə aydınlıq gətirilməsi məqsədilə işğaldan azad edilmiş ərazilərdə məzar yerlərinin müəyyən olunması, zəruri qazıntı və ekskumasiya işlərinin aparılması Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev tərəfindən mühüm vəzifə kimi Dövlət Komissiyasının qarşısına qoyulmuşdur.